Kanala abunə olmağı və bildirişləri açmağı unutma. Bekar xalanın sonuncu missiyasını keçməliyik. Sonuncu, yəqin çətin olar. Çətin idi, keçən dəfə keçəmirdik. Mən sifətimdə niyə ancaq? Bildin hansıdır? Kim vurur səni? Mark. Amma, nə oldu? Nəsə oldu? Skip elədik. İndidən fail elədik. Amma yox, ey, şey oldu, adına don. Kimisə interneti dondu. Ola bilməz. Aa, fsyo, fsyo. Skip elədik, yüz. Ula, necə elədi onu? Nətər elədi onu? Amma o mütləq bir şeydir, nətər elədi onu? Bir dəfən baxmışıq çünki bunun maqla. Cəmin getdik. Özləyin məni. Bəbəş! Bəbəş! Kimdir zəng gülür? Tak, babaş, stealth-dan keçirik bu missiyanı. Ay, bilə həmin missiyadır. Hə, hə. Silahına tütəş tax, gedək. Nə qədər məndə o yoxdur? Tak, mən 3 deyəndə F-i basıb düşürsüz. 3, yox, 2, 1 düşün. Geç, saxla. Hala daha maraqlı olsun belə. Bir də dududu girirək, yoxsa... Amma yoxdur da qoşudur deyirəm. Dududu da girə bilərik, prosta məsələ deyil. Taşıca yəni məndə var, biləsən. Deyəndə yoxdur qoşu deyil amaları. Bu arada 3 canımız var, 3 nəfərə 3 canımız var. Bacarmı? Mən canımazdım. Canımazdım. Bizdik deyil, brad. Biz... Ay bilə. Bu həyatda səssiz olan bir osuruq olmalıdır. Bir də... Bir də maqın etirazları. Bir şey deyim, Baker'in misiyaları həm çətində, həm heç nə vermir. O düzdür, amma bunu keçiriksə, sakitə keçəyin. Mən deyirəm, çünki çoğasını... Yoxumu da qloşt edəyim. Brad, biz mi? Mən sizə deyirəm, biz Baker'in misiyalarını mırta keçiririk. Baker'in o gözəl gözlərinə görə keçiririk. Təhsə gözlərə? İndi sakitdir, da deyiləsi sözlər var, deyilmir. Şey, yolsu gedək, bəlkə maqa bir dənə qloşt edə olaq. Ay, oca burda əxtarcı gecdir. Maşın da olaq. Orayla getmə, orayla getmə. Kameramı mən görmürəm orada, gözlə. Ay, burdan görmürəm. Bak, sən Allah vurma. Ay, burdan görmür, siz deyək. Bu xəritədə kameralar görünürmüş. Ha, da. Dağıdın, davay. Gözlürəm, məndə ancaq şeydir deyə. Udumalısız, udumalısız. Mən sumoyam qluş edilsiz. Uy, bre, bir vuruşa, qəşək, ləzzət elədim. Çox deyək. Sən can seçməyin, bax qəşə gəldirik. O, görəm burdan bir neçə nəfər. Nəyət, azadlıq yeyə bir xeydi. Ay, fəsə, 2 nəfər qaldı, yavaş. 2 nəfər qaldı, bir dənə də kamera qaldı. Ha, siz yavaşca o 2 nəfəri yox eləyin, kamera... Babaş kamera tərəfə getsən. Kameranı get, qır. Kameranı da qırıram, siz onu öldürün. Səptim, əsas o. Kamera qırlanır. Ha. Yox, statikdir yoxsa. Всё. Kamera qırlanır. Axırıncı kameranı da vır, всё. Mən durmadım axı kameranı, niyə görə deyəm? Всё, elə kamera vurulmasa da olar. Əsas insanlar idi elə. Görürsünüz, içimizə çox oynayanda rahat adam kimi oynayırıq. Hə, всё. Всё, bilən bunu götürürdü, bu elə. Aa, yox, biz onu öldürməliyik, onu öldürməliyik. Aa, vurum şeylə. Vura bilirsən, vur. Şu raketlə çalışacağım, vurum. Ay, bilə, uzaqdırlar, ey. Maşına minib gedəkdə arxasca. Gəl, gəlin, minin. Tapıram, tapıram. Mən yolda götürəsiz, çalışacağım, belə vurum. Ey, Baker! Sağına bax. Gözlə, gözlə. Vurmağa çalışıram, belə. Vurdum, hansı vertolyotu bilmirəm, oydu yoxsa yox. Ay, 2 yənsini vurdum ucu. Mag, gəl. 2 vertolyotu vurdum, davay, sür. Sür, sür, babaş, vurma elə, sürətimiz azalar yəqin ki. Yəqin ki, ümid elə, azalmaz. Allah, bu maşında var, eməndə. Aa, amma, bax, niyə, bax, ikisini partlatdım vertolyotun, amma heç birində də o da öldü. Çünki qıraqdakılar qorumu olur da, adətən. Sö, saxla, saxla, raketlə vuracam indi, saxla, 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 saxla. Allah, o tana lap qıraqda bozdu da, gedin onu vurun, ay sal, ay sal. Ha, burdan olur, əf, sö, vur elə. Babaş, vır sən. Vururam, bax, olur. Uduzduq, nə oldu? Allah, saxla. Babaş, vır, vır, vır. İçindəki adamları vur, içindəki adamları çalış burasan. Olur, elə də olur, gözlə.
Düz sağlar, hoppa, getdim. Elə bu ağız üstə, ağız üstə. Kazinoya qayıt deyir. Əfsu, elə bunlar lazımdır, elə qayıt, qayıt, qayıt lazımdır. Elə bu asan missiyaymış. Baker, dur canım, ol. Asan missiya. Motherfucker. Hə. Amma bu qatıq deyil. Ala Baker qatıq deyilə qorxaqdır. Ay, oğaya bir sən deyir. Deyir, aman tanrı, bəs bu qədər insan öldü, yəni insan öldürmək. Deyir, işi bitirdim. Amma işi bitirdim, halal olsun. Yo, deyir. Amma sonra belə, halal olsun. Mən üzünə söndürürəm həmçə. Mən də çalışıram, eləyəm. Pavarotnik yandırmaq yoxdur burada. Amma sürətli maşınımız yoxdur. Yox. Sən bununla kazinoya gəlirsən, bu ya. Elə onunla kazinoya gedirik də. Zıqı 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 zıqı. Ləzzət keçdi, mən ləzzət bilir, belə şey sakitsə görə bilər. Yəsən, bilinir ki Splinter Cell oynayır bir adam. Haradan bilirsən abi? Splinter Cell'da da böyle sessiz şeyler çok idi. Harada bilirsen diyende Metal'da da Splinter Cell'a oynamayan var görəsən yani. Belki Septem'in izleyicileri. Babaşa bak, vidindən fasımdan ciddi adam ama polimiyotun qabağında oturur. Hala bana bak bir de ne seriyosa bak ortadaki. Ninzana da adam öldürdü bir talpa. Vecine değil. Bunu indi skip eləməm bura. Baxaq da. Xala bu bomba şeydi öz aramızda. 100 minli şampan. Xoş. İçərəm. Mənə də verin hə. Soğan başa qal. Yazıq. Mag yoxdur, gözdə mag yoxdur. Mag niyə içmir? Murat, mən axı müsəlmanım. Almam ki, dən içmir. Qovdu onu. Amma kuçuyu da tüsmudu. Keçmiş, get a vice city yadınıza da misiyalar kesildiyicə həmin misiyalar ki yetən olurdu. Respekt plus. Yadda gəlir o. Abi, baba, sən qəşə sırqalarım var, aynı fikir verim. Çox sağ ol. Ha, indi fikir verəmə sırğalara. Ona bax. Rojasına bax onun. Dayan babaş sən basit sat deyirdin. Al deyirəm basitdə şey var, missiyalar keçirsən, keçirsən, axırda qutaranda o yer sənin olur. Burada da kazino qutardıq. Kazino onu bizə versəydiniz. Ha, NASA baxla bax. Kazino, onun üstündə kazino da var ev. Penthouse-um var. Gözüyorum, yanıram mən. Aa, bonfaya. Aa, yandı. Cəhənnəmdə. Aa, penthouse-umda öləcəm. Aa. Əsl yanıq oldu indi əsl. Mən aslında da. Aynı. Amma bizimlə maraqlıdır. Küçmək istəyirəm. Onun üstünə çıx. Onun üstünə çıxma. Alınmıram. Ay bilə. Götürürəm. Ay bilə, paraşüt. Götürürəm onu, mən də istəyirəm. Mən niyə düşənmirəm? Məndə paraşüt. Bir dəqiqə, paraşütdən niyə ölmədin? Ala. Paraşütdən öldü. Ala asfalta. Asfalta bir saniyə qalmış açdı. Aa, öldür də məni, babaş, öldür də məni. Mağ, arxadan vurulan zərbə. Öpürəm. O, donbaltdı məni. Maşın keçdi, əlimi verir. Bayaq məndə də elədi, məndə də elədi bayaq. Bliya, 50 min. Abla, Miss Baker mənə hədiyə verib, bəlkə sizə də verib, sizə küncdə baxın, sol tarafda. Mən yaxşı gəl bura, gəl burda. Gəl. Hala, saxlayırdım ki, minəsən. Gəmin. Gəmin getdik, gəmin getdik. Hala, hala gəmin getdik prosto, min getdik. Babaş partlamalıdır. Ey bileydi koy babaş partlamalıdır. Min gettik lan. Babaşı partladırdım ben. Babaşı partladırdım. Koymadın babaşı partladım. Koymadın babaşı partladım. Koymadın. Koymadın. Lezzet verdi yandan keçen raket oldu. Allah bir sen niye yandan keçti? Sen popudu. Sana güllü atan baktı yumruk vurdum sıfatından.
Bir oğlanın görüşün başında sürən bir bilet. Ama bisikleti sürəm. Masum deyil, çasım. Kimdir? Ay eləmə də, nə olar ki eləmə də? Yaxşı. Ama gözdə. Bəx, nə dedin? Fuck you, fuck you. Dəni xəbəs almağa qırılın, sizi gözləmirəm. Ay, dəs***** zına bu! Bu nə bu avtomatında? Bu avtomat nə dünə sıqlar? Abi, mənə gəl götür, gəl mənə götür. Burad, sən mənə götür. Qırışın siz orada, mən gedirəm bonusumu götürməyə. Baker xalanın verdiyi. Taparsınız. İndi sizə də verib o bonusu, taparsınız o bonusu. İndi xəritədən də itim. Gözdə xəritədən də itim, özümü itirim xəritədən gözdə. Amma məni, amma gəl bura. Gözdə xəritədən nətər itirim. Mənim nəcinə hun var, bir anda görüm. Ma girmir. İndən sonra indi siz qalın elə, ölün. Axiyar, Septim dalınca qaçıb gedirəm. Gəl bura. Babaş gəl bura, babaş gəl bura. Min getdik, min getdik Septim yanına, tez. Babaş min. Ala, ala. Ağız zarafası kes Septim yanına gidey. Sen öl. Gel bura. Ay babaş min de. Mənim misiyə verdi durduq yerə. Bilmirəm niyə. Okey, mən də özüm Septim dalınca gelirəm. Tüm gəngi öldürməliyəm indi. Bu arada sizə maraqlı bir fakt deyim. Məsələn, deyə bilərsiniz ki, məsələn, GTA'da 2 ulduz olan kim polis niyə vurur, öldürür də bizi, güllə atır. Bir ulduz olsan belə gəl, güllə atır. Amerikada xəbərdarlıq ateşi deyilən bir şey yoxdur. Amerikada polis əgər silaha əl atacaq səviyyəyə gəldisə, vurur ölümünə. Yəni onlara verilən tapşırıq odur. Tapşırırlar ki, əlinə silaha atdınsa fəsə vurmalısan. Bunu yaxınlarda öyrənmişəm, bu yaxınlarda. Daha doğrusu, yox, vura bilərsən. Yani. Vura bilərsən, yox. Silaha çıxartdınsa vur. Yəni sən... Bunu da bir... Amma bizə bıçaq çıxart. Hə, məsələ bilirsiniz burada nədir? Deyir ki, mən xəbərdarlıq... Yəni, tutaq ki, sən qatilsənsə, adam öldürmək istəyirsənsə, sən mən o hadda çatdırmışsan ki, mən o silahı çıxartmışam. Deməli, mən o silahı çıxardana qədər, xəbərdarlıq ateş açana qədər sən mən öldürə bilərsən 5 dəfə. Ona görə deyir, silahı çıxartdınsa güllə vursan. Yəni, polislər ona görə Amerikada ilk olaraq çalışırlar silahı əl atmasına. Aha, bonusum nədir? Hanı mənim bonusum? Düz sən yanındayım, özü, haradasan? Of, maşın hədiyəli bit qızı mənə. Yox, amına. Sən öl. Amma düz sən yanındayım. Sən öl, it qızı mənə maşını hədiyyə eləyib. Özdə, uff. Mən də istəyirəm, mən də istəyirəm. Yığdırmayacam mən maşını. Bu maşın, və səo. Amma... Ala... Mən də ora gəl. Mən də gəl götürəcəm. Ucu biləm, haradasan, Allah. Bunu götürə bilirsiniz, gəlin. Maşını partlatmadın amma. Sən öl, dəymirəm. Sən öl, vuram, dəymirəm. Tamırtdaşdıq, bəsdə, o qədər nisir gözü dörük. Sən al bunu. O, maşının kubik falan, maşına otur bir dənə. Aaa, mənim maşınımda da, hə. Bir nəfərə verir, niyə? Bilmirəm, hara qoyum bunu, bura qoydum, yaxşı. Amma baxılam mən. Eee? Baxılam mən. Sən öl vurmuşdun, bax, bu adam yalandan sən öl vurur.